Kenan bəy, dünənki hadisə Britaniyanın Azərbaycandakı səfirliyinə edilən hücum və bunun pərdə arxası ilə bağlı cəmiyyətimizin xeyli sualları var. İstəyirəm mövzu ilə bağlı sizin şərhinizi tamaşaçılarımıza təqdim edim. Nə baş verdi dünən və bu hadisənin arxasında hansı məqamlar dayanır fikrinizcə? İlk növbədə bu bir terror hadisəsidir. Yəni Azərbaycana qarşı terror, yəni terror bildiyimiz qorxu, dəhşət yaratmaqdır. Yəni hərfi tərcüməsi bu da o sıradan bir hadisə idi. Çünki Azərbaycanın səfirliyinə və diplomatik belə deyək toxunulmazlığı olan bir binaya hücum oldu. Düzdür, bu tarixdə bu cür hadisələr olur, amma bu hər zaman terror kimi terror olaraq qiymətləndirilir. Çünki burada o hücum edən qruplar iddia edirlər ki, bunlar dini bayraqlar. Dini bayraq asılmayıb. Azərbaycanın üzərində dini, İslamı da əks etdirən simvolun bayrağı təhqir olunub, yeri atılıb. Onun əvəzinə hansısa bir təşkilatın qeyri-legal deməyəlim, qanunsuz hesab olunan cinayətkar bir təşkilatın bayrağı asılıb onun yerinə. Yəni bu bildiyimiz bir qruplaşmanın, bir təşkilatın terror hadisəsidir mahiyyət etibarilə. İkincisi, bu qrup yəni bildiyiniz kimi axşamdan artıq mediada yazıb. Bunlar rəhbəri küvəyə təsirlidir. Yəni dindar, dini qrupdur və bunlar ifrat fikirli qruplar hesab olunurlar. İfrat fikirlidirlər. Dində yəni Şiə və Sünni məzhəblər arasında yaxınlaşmaya qarşı olan radikal fikirli qruplar. Onlar hətta onların rəhbəri hesab edir ki, vəhdətçi yəni birliyə tərəfdən olan Şiə haqqında onlar bətri deyir, yəni xain deyir. Onları xain adlandırır. Ümumiyyətlə əhl-i sünnə məzhəbinin müqəddəs hesab edir şəxsləri vaxtaşırı təhqir edir. Onlar haqqında hətta kitab da yazır, Peyğəmbərin xanımı Ayşə haqqında təhqir edici kitab da yazır. Buna görə Küveytdə onun haqqında axtarış var. Amma qəribə də olsa, məsələn, Interpol adamı həbs edib Küveytə verdi. Halbuki əllərində çox ciddi əsas var ki, bu adam təfriqə salır dinlər arasında, digər insanların hissiyyatını təhqir edir. Bu cinayətdə də tam olmasına baxmayaraq, Interpol adam açıq-aşkar İngiltərədə yaşadığı halda onu həbs edib, məsələn, Küveytə təhvil vermir. Bu da rahat şəkildə fəaliyyətini davam etdirir. Böyük büdcələri var, milyonluq layihələr həyata keçirir. Telekanalı var, tərəfdarları var, dəstəkçiləri var. Eyni zamanda onların, yenə deyirəm, ən böyük problemi, yəni ən böyük zərər vurdu belə özlərini mənsub hesab etdikləri Şiə icbasıdır. Demək olar ki, bütün Şiə ünəmasını onlar xain hesab edirlər. Yəni, Kənan bəy, bir başqa məqam var. Bu Mehdinin xidmətçiləri adlı bu təşkilat haqqında məlumatımız da bir qədər azdır. Düzdür, siz də az öncə bəzi detallarını dediniz onlarla bağlı, amma onların əsas xətti nədir və bizim hamımızı maraqlandıran bir sual var. Bu təşkilatın İranla bir bağlılığı varmı? İran, İranla bağlantıları ola bilərmi ümumiyyətlə? Varmı? Sizdəki məlumatlar bu istiqamətdə necədir? İranla əgər dövləti nəzərdə tuturuqsa, heç bir bağlantıları yoxdur. Çünki onlar dediyim kimi, İranın hətta dövlət başçısını zalim adlandırır və belə deyək, onların inancına görə, yəni dırnaq arası deyirəm bunu, onların inancına görə İran dövlət başçısı Şiə və Sünni arasında vəhdət tələb etdiyinə görə, vəhdət çağırış etdiyinə görə yolunu almış zalim bir dövlət başçısıdır və bunu gizlətmir, açıq şəkildə deyir, təhqir edir vaxtdaşı olaraq öz televiziyasında İranın nüfuzlu, belə deyək də İranın bugünkü siyasi hakimiyyətin əsas dayaq olan din xadimləri, o cümlədən ali rəhbəri Xamineyini təhqir edir vaxtdaşı olaraq. Yəni, onun bir olması mümkün deyil və onun mənsub olduğu, belə deyək də, o cinah ki var, Şirazi ailəsi, onlar İraqda və digər ərəb ölkələrində fəaldırlar. Onlarla hazır ki, İranın siyasi sistemi arasında anlaşmazlıq var. Yəni, ola bilmir, belə deyək ki, ideoloji olaraq, nəzərə olaraq qəbul etmirlər. Yəni, bu mümkün deyil. Amma onlar vaxtdaşı olaraq, yenə deyim, İranı 2018-ci ildə İranın səfirliyinə də hücum ediblər. Və dayaqlanıb edirəm ki, bütün
belə deyək, Şiə ülaması, hazırda yaşayan Şiə ülaması haqqında, dünyasından köçənlər haqqında da yəni, təqdiramız fikirləri var, onları qəbul edir, çünki onları özlərinin dırnaq arası, öz ideyalarını, fikirlərini əks olduğunu düşünürlər. Bunlar belə deyək, ifratçı xəttlər. Belə deyək, təkfirçi xəttlər. Şiə dəryanı içərisində, Şiə məzhəbi içərisində çox təəssüf ki, belə qruplar da var. Təkfirçidirlər. Yəni, bunlar özləri kimi, onları fərqi yoxdur, Şiə olsun, Sünni olsun, özlərin ideyasına uyğun gəlməyənləri təkfirçi hesab edirlər.